Hello everyone. Hər kəsə salam. Uşaqlar, bizim bugünkü dərsimiz Unit 7, 7-ci bölmə Animals. Deməli, keçən dərsin ardıdır. Lesson 1, yəni birinci lessonun at the zoo heyvanxanada növbəti hissəsidir. 56-cı səhifədəki olan tapşırıqları işləyəcəyik bu gün. Uşaqlar, tapşırıqlara keçməzdən əvvəl Baxıq, mən sözləri qeyd eləmişəm burada. Hansılar ki, bu dərsdə yeni sözlər kimi sizə gələ bilər. Find tapmaq, missing buraxılmış, askik, jump hoppanmaq, tullanmaq, funny gülməli, papi kiçik, sleep yatmaq, while isə o vaxt ki, yerdə Yenuşaqlar, yəni, burada yerdə deyəndə məsəl üçün də deyə bilərsiz ki, oxuyan yerdə, yazan yerdə o mənada, yəni yerdə gedir. B, arı, make noise, səssama, rapidly, sürətlə, moving, hərəkət, wing, qanad, through, ərzində, içində. Və hot-daki dadə kimi də tərcümə edə bilərsiz. eyelid göz qapağı və stomach mədə qarın. İndi keçək uşaqlar tapşırıqlarımıza. Task 4, 4-cü tapşırıqda şərtində yazılıb ki, listen and find the missing words. Yəni dinlə və buraxılmış sözləri tap. Mən uşaqları səsləndirəcəm, siz mənim Dikkatlə səsmə qulağa salsanız və hansı sözü buraxılmış hissədə deyəcəmsə, onun qeyd edəyərsiz. The zoo heyvanxana. Many animals live at the zoo. Bears, monkeys, rabbits, lions and so on. Heyvanxanada çox heyvanlar yaşayır. Ayılar, meymunlar, dovşanlar, şirlər və s. The bear is brown. Ayı qəhvəidir. The monkeys can jump and climb the trees. Meymunlar hoppana bilirlər və ağaclara dırmaşa bilirlər. The lion is very big. Şir çox böyükdür. It is the king of all animals. O bütün heyvanların kralıdır. The rabbits are gray and very lovely. Toşanlar boz rəngdədir və çox sevimlidirlər. You can see three parrots and two crows in the tree. Sis deməli ağacın üstündə 3 tutuq quşu və 2 qarğa görə bilərsiz. The parrots are red, yellow, green and blue. Toto quşlar qırmızı, sarı, yaşıl və göytdilər. They are very funny. Onlar çox gülmərlidilər. Məzəli There. Orada böyük fil də var. I like going to the zoo. Mən heyvanxanaya getməyi xoşlayıram. Uşaqlar, indi ə, burada altdə suallar var və biz suallara cavab verməliyik. Answer the questions. Yəni suallara cavab ver. Write the answers in your notebook. Cavabları dəftərinizə yazın. İndi baxaq suallara. How many animals are there in the picture? Şəkildə neçə heyvan var? Şəkili diqqətlə baxsaq və saysaq görəcəyük ki, there are 19 animals in the picture. Yəni şəkildə 19 heyvan var. Kiçik 2-ci sual. Where are the monkeys? Meymunlar hardadır? Şəkila baxıb görürük ki, the monkeys are in the tree. Meymunlar ağacdadır. Uşaqlar, burada sizə bir qaydanı yadda saxlamaq istərdim. Deməli, biz hansısa canlı məxluğun Və ya əşyanın ağacın üzərində olduğunu demək istəyiriksə, biz bu halda in the tree deyəcəyik. In the tree. Yəni in sözündən istifadə edəcəyik. Əgər ağacın üzərində budaqlardan, yarpaqlardan və yaxud da ki, çiçəklərdən söhbət gedirsə, yəni biz demək istəyirik ki, ağacın üstündə budaq var və yaxud da yarpaq, yarpaqlar var, çiçəklər var. Bu halda biz on the tree deyəcəyik. Yəni burada o deməkdir ki, ə, budaqdır, yarpaqdır, çiçəkdir. Bunlar ağacın bir hissəsidir. Ona görə on the tree deyirik. Yox, əgər geyri bir başqa bir hissədən, başqa bir məxluqdan, əssəri insan olsun, heyvan olsun və yaxud da əşya olsun, bu halda biz in the tree deyəcəyik. İndi isə 3-cü suala. Where are the puppies? Kiçiklər hardadır? Uşaqlar, bu şəkildə kiçik yoxdur. Ona görə biz buna cavab olaraq deyəcəyik ki, they aren't puppies. Yəni burada kiçik yoxdur. Amma ki bundan qabaqki kitablarda, yəni bu kitabın qabaqki nəşrlərində var idi kiçik şəkilləri. Yəni burada sizdə ceyrandı evə, e, cərənın yanında balaca bala da var. Amma qabaqki nəşrdə orada it idi və itin yanında 3 dənə kiçik var idi. Ona görə e, burda olmadığına görə biz deyəcəyik ki, burda yoxdur. Olsaydı əgər, yəni ola bilsin ki, kimdəsə köhnə kitab qala. Köhnə kitab olanda Biz deyəcəyik ki, The puppies are in the cage, yəni küçüklər qəfəsdədir. Baxaq növbəti suala. Are the animals happy at the zoo? Heyvanlar heyvanxanada xoşbəxtdilərmi? Uşaqlar, buna müxtəlif cür yanaşmağınız olar bunu cavab vermək üçün. Yəni bir tərəfdən biz fikirləşə bilərik ki, heyvanlar qapalı şəraitdə saxlanılır, Və şi heyvanların ə, qəfəslərdə saxlayarkən onlar xoşbəxt olmaları ə, bir az çətin məsələ ola bilər. Ona görə siz burada ə, deyə bilərsiniz ki, no they aren't. Yox əgər siz düşünürsüzsə, onlar ə, heyvanxanada xoşbəxtlər, onlara yaxşı qulluq eləyirlər. Yəni hər tərəfli ə, şərait yaxşıdsa, bu halda siz deyə bilərsiniz, yes they are. İndi uşaqlar, burda belə bir hissə var. Facts about animals, yəni heyvanlar haqqında faktlar. Biz bunları oxuyub tərcümə edəcəyik. Horses and cows can sleep while standing up. Atlar və inəklər ayaq üstə dayanaraq yata bilirlər. Bees make noise by rapidly moving their wings arılar sürətlə qanadları ilə hərəkət edəndə səs çıxarırlar when a snake's eyes are closed it can see through its eyelids ilanların gözləri bağlı olanda onlar göz qapaqlarından görə bilirlər Sheep have four parts of stomach. Each one helps them when eating. Qoynuların mədələrinin 4 hissəsi var. Hər birisi onlara yerkən kömək edir. Uşaqlar, bu günün bu dərs. Bu qədər. Gələn dərslərdə görüşənədək. Goodbye.